Benim hayallerim vardı, benim öz dünyam vardı, benim sevdiğim vardı, benim sevgilim vardı. Ama ben şehit oldum, yerim güzeldi, tek ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Benim çok değilecek sözlerim vardı, yüreğimde kaldı. Benim bir vatanım var, Azerbaycan'ım, doğma diyarım. Ana, ben şehit oldum, yerim güzeldi, tek ağlama. Canım, canım sevgilim, bağışla beni, seni tek koydum. Ama ben şehit oldum, yerim güzeldi, tek ağlama. Sevgilim, bağışla beni, seni tek koydum. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Vatan sağ olsun. Eğer Ermeni askeri ölmek istemirse redd olsun Azerbaycan torpağı.
Bizi zaman dişe şehit gitti kurban. Sine sile siper olan iki deske beken dayan. Sine sile siper olan iki deske beken dayan. Ya zadol, ya canlan keç, ya canlan keç. İki yoldan birini seç, birini seç. Azatlığı şerbetin iç, şerbetin iç. İki deske möken dayan, möken dayan. Azatlığın şerbetin iç, şerbetin iç. İki deske möken dayan, möken dayan. Cevap verey gana, iki deske möken dayan. Kalla cevap verey gana, iki deske möken dayan. Ya zadol, ya canlan keç, ya canlan keç. İki yoldan birini seç, birini seç. Azatlığın şerbetin iç, şerbetin iç. İki deske möken dayan, möken dayan. Azatlığın şerbetin iç, şerbetin iç. İki deske möken dayan. Leytinan.
Aziz konuklar, tedbir iştirakçıları, bugün çok mesuliyetli tarihi bir hadisenin, tarihi bir insanın, büyük bir şehir, şahsiyetin hamımızın fəxri, iftiharı olan milli qəhrəmanımızın hatirəsinin işığına toplaşmışıq. Təşrif buyurub gəldiyiniz üçün sizin hər birinizi, hər birinizə ürəkdən təşəkkür edirəm. Şəhidimizin, milli qəhrəmanımızın və onun silahdaşlarının adı bugün dillər əzbəridir. Onlar artıq bizim mənəvi yaddaşımıza qorxmuş insanlardılar. Onlar bizim üçün, hamımız üçün çox əzizdilər. Onun xatirəsinə stent hazırlamışıq. O stentin açılışıdır. Həm də onun şəhid olmasının günlərindəndir. O tarixi hadisələrin baş verdiyi günlərdir. Bu münasibətlə tədbir keçiririk. Sözə verin, stenti açmaq üçün məktəbin direktoruna söz verin. Buyurun, söz verin. Bugünkü gün münasibətiylə dərin hüzünlə bütün Azərbaycan xalqına və şəxsən mən özüm üçün deyirəm ki, bugün mənim üçün danışmaq çox çətindir. Mənə sizin hamınızdan xahiş edirəm bir dəqiqə sükut. Bizim bugün itirdiyimiz Mənim üçün şəxsən bugün burada danışmaq çox çətindir.
Yani Murat hakkında ben bir de bugün burada yok. Her şey evde, üreğimde de. Danışıyorum. Ağlıyorum. Çünkü bizim devletimizin bilekleri bir insan ömrü mesih etmeyen bir insan yetişsin. Yine bizim devletimizin yetiştirdiği böyle bir insan dövüşçülü milli ordumuzun federası keşfiyatçıların atasını etmiş. Ve ben bugün o şeref atası Teliman Şirin'e gülmeyeyim ana. Her gün döktüğü gözyaşlar, her gün sızladığı o atanın, ananın gözyaşları. Adı nedir bugün diye bilmiyorum. Ben o kahramanın atasının babasının karşısında ömrümün sonuna kadar şahsen özümüz söz var diye başlayayım. Onların ellerini öpüyorum. Onların ayaklarını öpüyorum. Çünkü Murat'ın eskerini yollaz. Başka ne yaptı? Murat bir avası Azerbaycan için dünyaya gelmişti. Bir avası oturmaları azal etmek için dünyaya gelmişti. Ve o Azerbaycan tarihinde kızlı herşeyle bir lafıya demişler yalnız. Bizim illerle hissetip olduğumuz o yüksekli geldi. Ve bugün hiç niye bakılmamış var size. Çünkü Murat'ın hakkında deneyecek sözler bizim geldiğimizde taşa yazılmış yazılar gibi hep yok. Murat Gülüze Telmanoğlu hakkında kısa belmaf edin. Onun hakkında olan kalbimizdeki o hoş sözleri biz bu küçük sana sınabilmeliyiz. Onun hakkında olan o sözleri biz kitaplara, gazetelere, televizyon vericilerine sınabilmeliyiz. Belki de bizi terk etmiyoruz ki o kimdir? Bazen deyirler ki Murat'ın adam olduğu gün. Ancak ben deyirim. Murat'ın bu hayattan küştüğü gün yine adam olduğu gündür. Çünkü o güne kadar biz Murat'ı yine Telmanlı o Murat gibi tanımışız. Ancak 4 Aprilde Murat bizim için tamamıyla başka bir resmi dünyaya geldi ve ebed olarak yaşayacak insanların kalbinde, Azerbaycan halkının tarihinde. Murat'ın hakkında deyilenler, yazılanlar, biz dedik ya bu harbası geldi, bu bizim kentten değil. Murat Mirza Ekterimanoğlu 31 Mart, tam tesadüf 31 Mart. Azerbaycanlıların soykırım günü. Murat bizde hiç fazla ad günü etmeyip Azerbaycanlılar o günü soykırım oldu. Ben ad günü kesilmem. Karabağ torpağımız azad olmayınca ben ad günü kesilmem. Murat hiç fazla ad günü kesilmedi. Bu da bu devlet kismetti ki o yaşadığı müddet erdiğinde ad günü kesilmedi. Ancak şimdi dünya durdukça Azerbaycan ne kadar var Murat'ın ad günü kesilecek her yerde, her yerde. Ve o boş günlerin evvelini diyecek. Murat Müzdeyev Terimaroğlu 31 Mart 1976 yılında Sarmaz Rehli Muğan Gençleri kendini anan olur. Herkesi olmak arzusu onun uşaklığından arzusu olur. Ulan uşaklığı illerinde musika meyilliydi. Biz hemşe onlara konak olalım da herden o musika aletlerinde çalır. Sonralar o biraz genç yaşlarında olan da artık onun kalbinde dolan vatanferleri hissi onun arzusu değişti. O herkesi olmak niyetinde oldu. Ve 8. sınıftan her bir Cemşin Naxçıvansk adına her bir mektebe sahiplerine biri dahil olur. 1994 yılında terbiyeme diplom ile hemen mektebi bitirir. Sonra Murat Türkiye Ali Kurkoşullar Mektebine dahil olur. 1998 yılında hemen mektebi muhtarısı ihtisası üzere bir müfekkatla bitirip Türkiye'nin o zamanki prezidenti Süleyman Demir'e şahsen özü ona kılınç ve mezun yüzüğü teklif edir. Murat Türkiye Silahlı Kuvvetleri 4. Motahtası Brigadasında Tanrım Komandiri vesvesinde hizmete başlayır. 1999 yılında Azerbaycan Silahlı Kuvvetleri'nde Motahtası Tanrım Komandiri vesvesine tayin olunur. Sonralar Keşfiyat Tanrım Komandiri vesvesine tayin olunur. Hususi
təyinatlı kəşfiyyat Azərbaycan Milli Ordusunu biz bilirik. Vuran ürəyidir, fədərəsindir. Məhz bu vuran ürəyi fədərəsindir, atasını bu gün vuran adlandırırlar. Və adam bu gün biz sızlayırıq onun o cürə insan itirdiyimiz üçün. Ancaq fəxr edirik. Fəxr edirik bizim milli ordumuzun belə bir polkovnik olub. Murad 8 ölkədə hərbi təlimlər keçmişdir. ABŞ-ın Virginia ştatında ingilis dilli xüsusi təyinatlar üçün təşkil olunmuş Ranger kursunu əla qiymətlərlə başa vurmuşdur. Murad bir neçə dillər bilir, türk dili, rus dili. Onun qəlbində ermənilərə qarşı olan nifrət hissi onu vadar etmişdir ki, o erməni dilini öyrənsin. Və bunu gözəl də bilir. Və bu onun öz hərbi işlərində yəni lazım olan bütün dillərin olduğu ölkələrin 8 ölkənin 8-ini də bilir. Murad hərbi xidmətə görə 7 medala layiq görülmüşdür. Üçüncü xidmətə görə 2 dəfə, hərbi xidmətə fərqlənməyə görə 3 dəfə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin yübreyi medalı təltif olmuşdur. 2016-cı il 25 aprel tarixdə ermənilərin təxribatına qarşı ordumuzun apardığı hərbi əməliyyatlarda Talış kəndi ətrafında gedən döyüşlərdə komandiri olduğu qrupla birlikdə yüzlərlə erməni məhv edərək qeyri-bərabər döyüşdə tutduğu mövqeyi bir addım ilə tərk etmədən, son damla qanına qədər vuruşaraq şəhidlik mərtəbəsinə yüksəldi. Müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, xalqımızın ümumilli liderini qəlbinizlə əməli yaşayan Heydər Əliyev davamçısı, möhtərəm prezidentimiz Cənab İlham Əliyev 19 aprel 2016-cı il tarixli sərəncamı ilə göstərdiyi rəşadəti ilə igidliyə görə Azərbaycan Milli Qəhrəmanı adına layiq görülmüşdür. Murad haqqında danışmaq çox çətindir və onun haqqında nə qədər danışsaq belə qurtarmaz. Mən bu günləri Muradın seçdiyi həyat yolu. Murad ən öndə ilk arzusu Vətən Qarabağ torpaqlarının azadlığı olmuşdur. Onun uğrunda da ölmə getmişdir. Bugün burada deyirik milli qəhrəman. Murad milli qəhrəman 16 aprelə bildik. Ancaq 16 aprelə qədər Murad neçə dəfə milli qəhrəman olub, biz bilmişik. O Qarabağ torpaqlarında o qədər döyüşlərə gedib, biz onları bilməmişik. Dəfələrlə ölümlə üzləşib, ölüm milli qəhrəman olub. Mən deyərdim, bəlkə tarixdə yiyəcəm, insan zıdırdı, bir dəfə yox, 100 dəfə milli qəhrəman olub. 100 dəfə milli qəhrəman olub. Murad hər şeydən düşdü, atasından da, anasından da, o iki körpə babasından da. Bugün anası aldatdığı körpə babası. Hələ də Murad işlər, gələcək qızım. Dəniz gözləyir atasını, ancaq Murad. Vətəni, torpağı, öz ölkəsini, öz xalqını dənizdən də, atadan da, anadan da, nurlarına da üstün tutdu, bizi seçdi. Mən hamıza təşəkkür edirəm. Daha nə deyim, çox sağ olun. Mən arzu edirəm, Muradın ruhu şad olsun, Qarabağ torpaqlar azad olsun. Bütün şəhidlərimizin qarşısında baş əyirik. Bizim kəndimizdə, qonşu kəndlərdə olan şəhidlər, hamısını da atalarının, analarının qarşısında baş əyirik. Və biz hər gün onu tanırıq, bizim dualarımızı, atsan əllərimizi boş qaytarmasın. Torpaqlarımız azad olsun. O ataların, analarının qəlbi sevilsin. O igidlərimizin ruhu şad olsun. Gün o gün olsun. Möhtərəm sülhçilər prezidentimizin atardığı siyasət nəticəsində o torpaqlarımız azad olsun və biz o Qarabağ torpaqlarında toy şənlikləri quraq, qələbə şənlikləri quraq. Mən arz edirəm, bax 2017-ci il Azərbaycan tarixinə qələbə ilkin şahid olsun. Çox sağ olun. Thank you.
aşkım. Vay be neler bir fidan. Bunu da belki ben de səhv deyirəm. O sağ. Axı bizim dinimiz, Peyğəmbərimiz Quran da təsbit edir ki, şəhidlər ölmürlər. Ümumiyyətlə, şəhidlər doğulurlar, qəhrəmanlar doğulurlar. Onlar heç vaxtı ölmürlər. Onlar bizim aramızdadırlar. Ona görə də mən əmin eləyirəm sizi ki, əgər Murad sağ olsaydı, bizim aramızda olsaydı bu saat, belə çox qəhərli notlara yol verməzdi. Çünki o, öz həyatını buna görə qurban verib ki, bizlər, bizim evlatlarımız, uşaqlarımız göz yaşı tökməsinlər, əsarət altında düşməsinlər. İstər istəməz, İmam Hüseyin'in bir sözü yada düşür, deyir, mən zülmkarın zilləti, zülmü altında yaşamağı həyat hesab eləmirəm. Həyat o zülmkarı məhv eləyərək lazım gələrsə şəhid olmalıdır. Ona görə də mən bütün xalqımızı başını dik tutmağa dəvət edirəm. Şəhidin, valideynlərin, anasının, atasının, bunlar həmsə başlarını dik tutmalılar. Ona görə ki, bu etibarı, bu inamı onlara Murad qazandırır. Murad təkcə onlara yox, bütün millətə başını dik tutmalı qazandırır. Axı, biz 2016-nın aprelinə qədər həmişə özümüzü məğlub bir millətin nümayəndəsi hesab edirdik. Amma indi hamımız fəxirlə, bax, onlar artıq bizim mənəvi şuurumuza, qan yaddaşımıza keçib. Bunu, bu qürur hissin, bu böyüklük hissimizə Murad və onun silahdaşları bağışlayırlar, ərmağan edirlər. İcazə verin, tədbiri davam eləməyi himnimizlə, dövlət himnimizlə davam elətdirək. Oh, yeah, boy.
misafirler. Siz artık bugünkü tədbirimizin məqsədlə məramı ilə tanışsınız. Bəli, bugün sizinlə elimizin, obamızın rəşadətli oğlu, milli qəhrəmanımız Murad Mirzəyevin əziz xatirəsinin işığına toplaşmışıq. Məqsədimiz isə heç də sizi kədərləndirmək deyil. İstəyirik ki, qəhrəman vətən oğlunun getdiyi həyat yoluna qismən də olsa işıq tutaq, onu tanımağa çalışaq. Əslində, hər anı son dərəcə gərgin, məsuliyyətli, çətinliklərlə, təhlükələrlə dolu bir ömür yolunu tam olaraq işıqlandırmaq imkanımız xaricindədir. Belə ki, söhbət heç də adi bir adamdan getmir. O, sözün əsl mənasında elə bir qəhrəmandır ki, onu bir tədbirlə tanıtmaq mümkün deyil. Məsələ burasındadır ki, Murad hərbi kəşfiyyatçı olmuşdu. Onun həyatı kifayət qədər məxfiliklərlə, sirlərlə doludur. Ötən il aprel döyüşləri olmasaydı, təbii ki, sirlər, məxfiliklər olduğu kimi qalacaqdı. Amma təəssüf ki, belə olmadı. İndi hər kəsə məlumdur ki, mənfur düşmən ötən il. Yəni, 2016-cı ilin aprelində cəzasızlıqdan azğınlaşaraq torpaqlarımızın yeni işğalını reallaşdırmaq istəyirdi. Siz monitorda vətən torpağı uğrunda canlı fəda etmiş şəhidlərimizi görürsünüz. Vətən oğlu payamasından parça. Ey ilhamım, nə susmusan, çağla görüm, vulkan kimi düşmənləri... Çağla görüm, vulkan kimi düşmənləri dağla görüm, gah düşmənə hücum eylə söz ordunla, gah da şəhid oğulları ağla görüm. Təhlükəni cəsarətlə sən dəf eylə, qəzəbinə iblisləri hədəf eylə, yetər artıq, şəhid verdi haqq yolunda, qaziyə dön, yağları tələf eylə. Qalx ayağa məzlumların haqq səsi ol, şər üstünə haqq ədalət həmrəsi ol, elə parla, zülmətləri dərsin nurun, yollarında al günəşin zərrəsi ol. Elə parla ümidlərim cilvələnsin, muradımın məzarına nurələnsin, baş qaldırsın mübarizin şəhid ruhu, qəhrəmanlıq şərqlərin təzələnsin. Əskərimin çaldığı bu zəfərdəndir, qələməyə atılacaq səhərdəndir, yavların özünü də heyran qoyan ölümləri öldürəcək hünərdəndir. Qarı düşmən qanlı duzaq qurdu bizə, namərd yağı çox yaralar vurdu bizə, düşünmən səbrimizin bir həddi var, Qarabağsız bu gen dünya dardı bizə. Gətirdilər başımıza min fəlakət, tarix hələ görməmişdi belə vəhşət, erməninin törətdiyi bəd əməllər insanlığa töhmət idi, acı töhmət. Namərd yağı yavaş-yavaş həddi aşır, qeyyumun fitvası ilə quduzlaşır, xalqımızı diz çöşdürmək qəssi ilə çox amansız bir hücuma hazırlaşır. Dərk etmədi silinməzdi yaddaşımız, heç bir zaman unudulmaz yurddaşımız, düşmən ələ hər nə qədər silsə belə tariximi yaşadacaq səddaşımız. Bir yumruqda beş barınaq təkilcəm oldu, şəhid qanı yaralara məlhəm oldu, Azərbaycan əsgərinin iradəsi düşmənin tam zirehindən möhkəm oldu. Azərbaycan əsgərinin iradəsi düşmənin tam zirehindən möhkəm oldu. Ordumuz düşmənin təxribat planını nəyəcə pozdu? Əks həmlə ilə onun mühəndis istihkam qurumlarını məhv etdi və onu vurub torpaqlarımızın müəyyən bir hissəsindən kənara atdı. Mühüm strateji yüksəklikləri ələ keçirdi. Bununla da 25 ildən artıq bir müddətdə bir addım da irəliləyə bilməyən ordumuz erməni xofunu, erməni məğlub edilməzliyi haqda müfid darmadağın etdi. Vur qardaşım, vur yağını gözündən. Thank you.
Analarım ağlı deyir həzindən, vur qardaşım, vur yağını gözündən. Ter Petrosyan, Adam Bekyan, Balayan, insan deyil, çalağandı çalağan. Qan hərsi bir gün ödü verər can, hələ qan vurmuş təbəhtir özündən. Vur qardaşım, vur yağını gözündən. Onlar gəlib milletimi əzməyə, soy kökümü yerizindən kəsməyə, aman vermə bu torpağda gəzməyə, dünya görsün təpərli sən yüzündən, vur qardaşım, vur yağını gözündən. Koroğlunu cavan şiri sal yada, gənim kəsil qan içənə cəllada, vətən oğlu daim var ol dünyada. Yeriyəndə qüvvət yaxsın dizindən, vur qardaşım, vur yağını gözündən. Erməninin donqar qılını əzilsin, xainəli Qarabağdan kəsilsin. İnşallah ki, inşallah ki, bayrağımız xan kəndində asılsın. Fərəh yaxsın göyçə gölün üzündən, vur qardaşım, vur yağını gözündən. Vur qardaşım, vur yağını gözündən. Sağ ol. Bu döyüş əməliyyatlarında xeyli itkilərimiz oldu. Şəhidlər verdik. Düşmənlər nəinki torpaqlarımızı ala bildilər. Bütünmüşlə millətimizin ruhunu oyatdılar. Şəhidlərim ruhumuzu oyatdı. Şəhidlərim ruhumuzu oyatdı. Qaysaq tutmuş yaramızı qanatdı. Ürəyimiz qələbəyə can attı. Biz də daddıq qələbənin tamına, alışdırdıq bir ümidin şamına. Məlum qalıb laçın Şuşa dağları, ağlar gördüm o baş başa dağları. Saralıbdır bağçaları, bağları. Ürəyimiz nə daşdan, nə dəmirdən, xarı bülbül, perik düşüb o yerdən. On illərdir əsir düşüb Murovda, gör nə qədər bacı qardaş Girovda, qarsıram həsrət Adlalovda. Yoxdur biri bu alıbı söndürə, könlümüzü ovundurə, dindürə. O gün olsun zəfər çalanda havada, quşlar azad qanad atsın havada, bala quşlar cibirdəşsin yuvada, birliyimiz dərdimizin şəfası, özgələrin yoxdur bizə vəfası. Yarmasın milletini satanlar, onun bunun kölgəsində yatanlar, servet yığıb muradına çatanlar, tuş gələnlər rəzalətə, nifrətə, el içində layiq olmaz hörmətə. Əgər qalı yerdə qalsa muradın, qartal kimi sınar qolum, qanadım, gör nə qədər şəhid verdim sanadım. Raqif, Füqar, Samit küskün qalmasın, arzuları saralmasın, solmasın, arzuları saralmasın, solmasın. O döyüşlərdə misilsiz qəhrəmanlığı göstərən oğullarımızın bir dəstəsi də polkovnik leytenant Murad Mirzəyev şəxsən özü başçılıq edirdi. O özünün şəxsi rəşadəti ilə döyüşçülərini ruhlandıraraq torpaqlarımızın xeyli bir hissəsini işğaldan azad etdi. Yüzlərlə düşməni məhv etməyə nail oldu. Bu döyüşdə də o özdə müqəddəs şəhidlik zirvəsinə yüksəldi. Şəhidlərim mənim üçün candan əziz. Çoxunu heç görməsəm də sağlığında, o mərdlərə məhəbbətim oldu dəniz. Qəhrəmanlıq dastanına yazan anda, gözlərimin qarşısında böyümüşdür. Fidanları tək boyatmışdı anlamıram. Yadımdadır, yadımdadır nə qədər saf qəlbi vardı. Hər kəs üçün doğmaydı onda bak. Ən sevimli çalışqan bir uşaq idi. Dərslərində seçilirdi o hamdan. İctimai işlərdə də qoçaq idi. Tavazəkar, dancaqdı həm də yaman. Öz fəaliyyət dərnəyinin üzvü idi. Necə gözəl sintizator çalırdı o. Yadımdadır, yadımdadır şairanə baxışları. Bəzən şirin xəyallara dalırdı o.
Düşünürdüm, ondan yaxşı musiqiçi coşqun təbli bəstəkar da ola bilər. Bəstəsi ilə könülləri fəth eləyər, nəğməsi ilə ürəkləri ala bilər. Lakin onun sakit baxan gözlərində bir üsyankar qığılcım da sezilirdi. Özü üçün yaratdığı xəyallardan dünyasına al şifəqlər süzülürdü. Nə qədər ki açmamışdı arzusunu, bu arzuya hakim idi şübhə, yuman. Murad bir gün heyran qoydu hamımızı, hərbiç olmaq qərar verən zaman. Eşidəndə qulağıma inanmadım, seçim edən doğrudan mı Murad idi? Şagirdimin hər işinə meyil etməsi mənim üçün gözlənilməz təzad idi. Mən Muradla söhbətimdən anladım ki, bu seçim ötəri bir əvəz deyil. Qarşısına ali məqsəd qoymuşdu, bu sənətə düşünərək vermiş bey. Ana yurdun millətinin təklənməsi onun əsas ürəyinə toxunurdu. Cavabını tapmadığı neçə sual gəncin məsum gözlərindən vurdu. Murad onda anlamışdı, güclü dövlət ər oğullar sayəsində dövlət olur. Ana vətən dediyimiz doğma torpaq, qılıncların kölgəsində cənnət olur. Vətəninə layiq oğul olmaq üçün ən müqəddəs vətən andı içib getdi. Vətənini xilas etmək amacı ilə arzuların qanadında uçub getdi. Vətənini xilas etmək amacı ilə arzuların qanadında uçub getdi. Adına hərbi məktəbə qəbul olunmuş 1994-cü ildə buranı fərqlənmə diplomu ilə bitirmişdi. Sonra o, Türkiyə Ali Qrup Qoşunları Məktəbinə daxil olaraq 1998-ci ildə oranda moto atıcı ixtisası üzrə uğurla başa vurmuşdu. Həmin il təhsildə qazandığı yüksək nəticələrə görə Türkiyənin o zamançı prezidenti Süleyman Dəmirə Muradı qılınc və məzun üzüqü ilə mükafatlandırmışdı. Ali məktəbi başa vurduqdan sonra onu Türkiyə hərbi qüvvələrində ixtisası üzrə işə götürmüşdülər. Az bir müddət orada işlədikdən sonra elə oğlumuz Azərbaycan hərbi komandanlığının dəvəti ilə vətənə döndü. Verdi həyatını vətənə qurban. Verdi həyatını vətənə qurban. Qoruya bilmədi, itirdi yolu. Aldı ağuşuna fəxri xiyaban bizim elimizin şəhid oğlunu. Döyüşə getmişdi Samid ilə birgə, döyüşdən yenə də qoşa döndülər. Torpağın uğrunda şəhid oğullar, torpağın üstündə daşa döndülər. Nur saçar qəhrəmanların, sönməz çıraq kimi yanar əbədi. Şəhid anasının gözyaşlarından bir vari düzüldü yanaqlarına. Ancaq ölümünü söyləmədilər dünyadan xəbərsiz uşaqlarına. Qələmə alanda bu sətirləri məni gözyaşına boğdu bir xəbər. Muradın sevimli övladı Nurlan anı batasını belə deyirlər. Deyib ki, ay ana atama zəng et, axı darıxmışam mən ondan sarı. Atam telefonu atar, bəlkə də səsini biraz da işidim varım. Ölümü tanımır bir şanaqlı, könlümü gətirdi bu sözlük qətə. Uşaq elə bilir işi ilə bağlı, atası yollanıb ezamiyyətə. Bəs necə olacaq uşağın halı? Acı həqiqəti dərk edən zaman cavab tapmadığı neçə sualı necə gəzdirəcək qəlbində Nurla? Bəs Dəniz, 5 yaşlı bacısı Dəniz, o mənə çörəli körpə qızcığaz. Ata yoxluğunu hələ də bilmir, atam gəldi deyə qaçır qapıya. Həyətdən hələr çəkəcək bir an. Nə qədər çəkəcək bu vəhşiliklər? Nə qədər çəkəcək bu qan, bu qana? Sərsə bu xəyallara qul olan yağı böyük Ermənistan deyib düşünlər. Mənimsə qəlbimdən qopar bu nida.
Devlet kanımızda suyanlara, devlet kulağımanı salan yalıya, devlet faiz olan nahak onlara, o ilgi süreci inanmıyor ya, o ilgi süreci inanmıyor ya. Murat, vuruş teşnesi. Hakk adalet azıydı. Murat, vuruş teşnesi. Hak adalet azıydı. Şanı alta bitmek en büyük amazıydı. Acın april savaşı ayrıldı onu bizde. Elimin bir kırıldığın meleğimizde. Ölümün özüne de meydan okuyan Murat gece cümleye geldi. Canım şeytan, o er oğlu er idi. O yenilmez dağ idi. Onun çiğerlerinde silah oyuncak idi. Yapın Murat. Cümleden yayılmağın yüz sendini belirdi. Ölümün gözlerine hiç bakarak gülürdü. Nece vuruldu Murat. Gezebimden alışıp yanıram diri diri. Diderime suallar kim atacak bu sırrı? Nece vuruldu Murat. Nece kansız düşmenin, çok amansız düşmenin. Anasını ağladıp evini yıkmıştı. Nece ameliyattan uğurla çıkmıştı. Niye dayandın ordum? Niye dayandın ahı? Benim dövüşken ordum, bu ne telaş, ne korku. Düşmen isteği çağımını dağıttın bir hemlede. Sen de vurgutsun mu bir tuş bakış, bir hede. Düşmenin daptağında nece tepe düz kaldı. Dayandırdın üçünü, Murat kümeysiz kaldı. Dayandırdın hücumu, bu dilin edesiyle. Dayandırdın hücumu. Bir yalan vedesiyle. Yelgin meleymiş istek, yelgin meleymiş durum. Düşman fahişidirmiş, sen dayan, koymam vurum. Bir milletin hakkını bu kadar mi danarlar? Seni aldananlara ne kadar aldanarlar? Kalk, öz cesaretinle. Korkunu bak içinde. İndi hüner zamanı, gayreti bak içinde. Rus halkını defletsen, sen zefer galası. Tarihten bir numune, Türk'ün sanat galası. Tarihten bir numune, Türk'ün sanat galası. İkinci təxir xeyabanda torpağa tapşırıldım. Onun vidan mərasimine gelenlerin sayı hesabı yok idi. Xalq öz qəhrəmanını son mənzilə ləyaqətlə yola salırdı. Vidan mərasimi. Vida mərasimidir, izdiham dönüb selə, süzülür yanaqlara göz yaşı gilə gilə. Açı görməmiş yəqin belə mərasim hələ, son mənzilə alqışlar qalmaqlar. O mərdlər meydanında əslim təman verir, o bütün həyatını xalqına qurban verir. Milletine, halkına bir ruh, ermağan verip en zorunda uzağa atın alındı Murat. Özü dara düşsene dostu kurtardı dardan. Bəti çıldı həmişe qanlı vuruşmalardan. Yaranmışdı elə bir əzəmətdən, vüqardan. Nə diz çöktü düşmənə, nə də ki sındı Murat. Sen şehitler içinde el çatmaz zirvedesen. Kader vura kedermiş şahı sen ne inesen. İsteyirdi düşmeyi Allah'tına denk gidesen. Ele benim de arzun senin arzundu Murat. Sen ölümden güçlüsen, sen ölümü tanırsan. Milletinin yolunda güneş kimi yanırsan. Hayalımda bir anlık sen ele canlanırsan. İnanabilmirəm ki sənin yasındı Murat. İnanabilmirəm ki sənin yasındı Murat. Aprel 2016-cı tarixli sərəncamı ilə göstərdiyi rəşadət vericiliyə görə Azərbaycan milli qəhrəmanlarına dair görüldü. Getdi aramızdan Murat deyir ki sevgilim vardı. Getdi aramızdan Murat deyir ki
yolu dağıldı. Ebedi her yolu yaddaşımıza. Şirin xatirəsi xəyalı qalır. Layiq olduğu böyük mükafat. Muradın ruhunu çox gözlətdir. Hünər tarixinə yazılır Quran. Çəkdiyi zəhmətlər hələr getdi. Ona ad verildi milli qəhrəman. Necə də yarışdı ona bu ad da. Bir dəfə deyil ki, bəlkə min kərə Murad qazanmışdı ona yadda. Şəhid anasına bu bir təsəlli. Riqqətdən göz yaşım gəlbim axdı. Hərbi nazirimiz qızıl ulusu Nurlan balamızın döşünə taxdı. Çəkdiyi əzablar getmədədi. Ata qismətini aldı balası. Zirvəyə yüksəlsin atası qədər. Böyüyüb yenilməz qəhrəman olsun. Muradın sevimli tiyə balası. Yaraşmır sənə. Bir vətənim var Azərbaycanım. Ey millətim, məmlubiyyət yaraşmır sənə. Qalq ayağı sübut eylə Türk oğlu Türksə. Dəniz kimi coş, dalqalan şahə qalq yenə. Ağ indi olduğundan daha böyüksən. Düzə bilmirə talətə qadir olurlar. Qeyrətlik alır yüktür ciğirlərində. O günlərdir əlimizdən gedir oğullar. Vətən dərdi aparırlar beyinlərində. Hakimiyyət dəllalları bir oyun qurur. Əllərində oyuncaq bir siyasət demə. Həmsədirlər beyinlərə yalan doldurur. Xalqa yalan söyləmək bir şücaət demə. Bu ölkədə məmurlar var sərbət düşünür. Bilinməz ki, damarında hansı qan axar. Mərman üçün buz istəsən verməz qış günü. Qıyruq əmər millətinə işxəndə baxar. Beləsinin vicdanı kör məsləy çürük. Baxsan evdə arvadın adı da saxta. Öz erməni xanımına çoxdan olun qul. Axça onun kəlləsinə keçirib noxta. Millətinin düşmənindən Süleyman oğul. Sonra gidib daisına güllə atarmı? Nə deyəsən bu vətənsiz başıboşlara? Onlar canlı meyitlərdir, cəbənləri yox. Vətən eşqi duyğusunu çalıb daşlara. Çoxlarının milyardı var vətənləri yox. Nadanlıqdır verəsinə etibar etmək. Nadürüstlər bu vətəni satmaz mı bir gün? Belələr bu milləti yeyib içindən. Vətənli güruh qoyar öz nəfsi üçün. Vətənin havası da haram onlara. Namərd vətən harayına çatar mı dada? Ya dillərdə bir nalan bu milyonçular? Küçük qaçacaqlar dədə ağlada. Ey vətənə qahmar duran şanlı oğullar. Vətən sizin beşiğiniz, vətən sizlərin. Haqq üzülməz zəfər çalar, gecə tezi var. Bu torpaqda yer yoxdur vətən sizlərin. Adlarınız zaman zaman dillərdə əzbər. Bu millətin vüqarını oyatdınız siz. Bir azallıq binanı tək daim tədətə. Zirvə zirvə ucaldınız, boyatdınız siz. Bir azallıq binanı tək daim tədətə. Zirvə zirvə ucaldınız, boyatdınız siz. Paramadan bir parça, səhnə. Eşitmişəm haqqımda nəsə əsər yazırsan. Məni tərifləyirsən yaxşı şagirdin kimi, anıb ötən çağları, xatirələr yazırsan. Salam əziz Murad. Məzarın nurlu olsun. Qaytarmaq istəyirəm sənə olan borcumu. Axı biz də borcluyuz sizə müəllim kimi. Gərək mən də qaytaram.
geri qalan. Nə borc, əziz müəllim? Axı mən nə etmişəm? Nə qədər işim qalıb? Mən isə qoyub getmişəm. Yadındamı bir zaman sizə söylədiklərim? Bu torpağı o zaman sizə mən sevdirmişəm. İndi alıb qoyununa sizi doğma ana tək, sizə canından bəziz bir vətən sevdirmişəm. Yadımdadır, müəllim. Mən isə bacarmadım. Yağıdan torpaqları geri ala bilmədim. Yenə xarı bülbülür, gözləri yaşlı qaldı. Düşmənlərə son qəti zəfər çala bilmədim. Yerə demə, Muradım. Böyük zəfər çalmışsan. Oyatmışsan millətin mürgüləyən ruhunu. Azacıq torpa qaldı. Bunu da tək etmədim. Vüqar, Samir, mənimlə. Şirdirsiniz siz bunu. Dayan, tələsmə, Murad. Sözümü kəsmə, Murad. Sənə şeir yazmağa sözlərim aciz qalır. Sənə kitab yazmağa gözlərim aciz qalır. Xalqın ölən ruhunu axı sən oyatmışsan, sonra şəhidliyin də muradına çatmışsan. Sənə borcum tükənməz. Mən nə yazsam, nə inəsəm, neçə-neçə nəğmədə adını vəst deyiləsəm, yenə borcum qalır. Sənə borcum qalır. Yaxşı dərs öyrənənə qiymət verər müəllim. Heç bilmirəm, nə deyim. Muradım, razılaşdıq. Deyərsən biz səninlə, onda bu şehrində. Aləmdəki mərdli ilə cəsarət sənin oldu. Öz millətinin verdiyi qiymət sənin oldu. Əğz eylədin imam yolunu, çünki Hüseynin məlum bu səbəbdən ki, şəhadət sənin oldu. İçdin canını Həzrət Abbasın əlindən, nuş eylədiyin ondaşı qeyrət sənin oldu. Daim dirisən, çünki şəhidlər üçün ölüm yox. Haqq eylədiyin gülşən cənnət sənin oldu. Heç sirri deyil, sən nə üçün qəhrəman oldun? Öz istədiyin yol ki, qismət sənin oldu. Dostluqda, sədavətdə elə zirviyə çatdın, əl çatmaz olan zirvədə qüdrət sənin oldu. Şair, adını vəsf elə şeirinlə muradın, zəhmət anan Allah, səni zəhmət sənin oldu. Əziz Murad, necə? Bəyəndim bu qəzəli. Çox sağ ol ki, bəyəndim. Bu mənə bir təsəlli. Sevicdən elə bil ki, qəlbimdən nur saçılır. Müəllim, icazə ver mən gedim. Artıq səhər açılır. Sola bilər qanadım. Şəhidliyim mübarək. Məzarım nurla dolsun. Polkovnik leytenantım. Polkovnik leytenantım. Bağışlama.
Hələ tərif zurnasında xal çalırım. Neçə-neçə yalanlara əl çalırım. Əl çaldıqca pillə-pillə al çalırım. Bağışlama bizi vətən, bağışlama. Əzilirəm qeyrət adlı ağır yükdən. Taleyimiz asılıbdır bircə tükdən. Görünə qədər oğlun, qızın əsirilişdə. Bağışlama bizi vətən, bağışlama. Nə qədər ki səhvlər bizə görük olmayıb. Murdar yağı bu torpaqdan tərk olmayıb. Demək bizə türklüyümüz dərk olmayıb. Bağışlama bizi vətən, bağışlama. Qarı düşmən bu torpaqda basılmasa, bayrağımız xan kəndində asılmasa, qələbəmiz tarixlərə yazılmasa, bağışlama bizi vətən, bağışlama. Bağışlama bizi vətən, bağışlama. Evlər! Şəhidləri yaxşı tanı, yaxşı tanı əziz dost. Tarix və qəhrəmanlıq yazanlardır şəhidlər. Soydaşları gecə gündüz qələbəyə səsləyən, qanat çalıb göylərimdə süzənlərdir şəhidlər. Bir vaxt onlar qayalara, səngərlərə sığındı. O mərdlər xatırlayır dərə indi, dağ indi. Nə olsun ki, nə olsun ki bu həyatda deyil onlar sağ indi. El yolunda hər daba dözənlərdir şəhidlər. Millətimdə şəhidliyə bir meyar var, ölçü var. Bu məqamımız zirvət sanan son müqəddəs elçi var. Cövhərində vətən eşqi bir də haqqın güc var. Haqsızlığa dərin quyu qazanlardır şəhidlər. Qartal kimi zirvələrdə qərar tutar, qıy vurar. Zəncirlənmiş pələk kimi nərə çəkib hayqırar. Vətən narda qalmış deyə ələnlərə hayqırar. Susqunluqdan, ətalətdən məzənlərdir şəhidlər. Mənim xalqım istiqbala yüksəlişə yol istər. Azadlığı zərrə deyil, qram deyil, bol istər. Qarı düşmən bu milləti qolu bağlı qul istər. Yağların niyyətini pozanlardır şəhidlər. Qisas günü uzaq deyil, bilirəm ki gələcək. Şəhid verə bilir isə bizimkidir gələcək. Bu torpağın sinəsinə səpilib çiçək çiçək. Tarixində qarlı quş yox, yazanlardır şəhidlər. Qəhrəmanlıq dastanımı yazanlardır şəhidlər. Qəhrəmanlıq dastanımı yazanlardır şəhidlər. Salam, hörmətli tədbir iştirakçıları. Şəhid və şəhidlik haqqında dahi mütəfəkkirlərimiz, şairlərimiz bir-birindən dəyərli çox fikirlər söyləmişlər. Şəhidlik Məhəmməd ümmətinə xas üstün bir qayə, yüksək bir mərtəbədir. Həzrət-i Peyğəmbər belə buyurmuşdur ki, kim ki şəhid olmağı ürəkdən diləsə, Allah onu ölmüş, yatağında ölmüş olsa belə şəhidlər mərtəbəsinə qaldırar. İndi sizə səsləndirəcəyim şeirdə də əzəmət yuqar rəmzi olan dağ insanla müqayisə edilir. Təbii ki, burada üstünlük insana verilir. Çünki insan həyatda vətəni qoruyan şəhidlik zirvəsinə ucala bilir. Bu dünyanı insan üçün məkan yaradıb Allah. Dağı yer üçün bir dayaq, təkan yaradıb Allah. Zahirindən baxanda, dağ hara, insan hara. İnsan görərmi dağı çəkilməsə kənara? Hələ ki zirvəsinə dağ var, ayaq dəyməyib. Heç kəsin qarşısında nə də ki baş əyməyib. Dağ var, külün vurasan saatlarla başından, mümkün olmaz qoparmaq dırnaq boyda daşından. Görünən tərəfi də yer üzərində dağın, özü boyda dayağı altındadır torpağın. Dağların qüruru var, dağların var vüqarı. Vətəni qorumağa, amma yox ixtiyarı. Dağ insan tək həyatda faili muxtar deyil, can qurban eləməkdə küll ixtiyar deyil. Canlar fəda etdilər, mübarizlər, fəridlər, adicə bir torpağı vətən etdi şəhidlər. Şəhidlərdir torpağı vətən edib qoruyan.
Onların barisinde neler söylüyor Kur'an? Ölü deme şehidah. Kur'an değil diridir. Ebedi cennet ehli seyidlerden biridir. Kıyametin gününde dağlar olmayacaklar. Onlar toz şeklinde göğe sokulacaklar. Digel ki şehidler izin verilecekti. Şehid istediğine şefayet edecekti. Necə ki yurd uğrunda siper oldu canı ilan, behişlə tirlənəcək şəhidlərin qanı ilan. Əqidəndə olarsan sən möhkəm qayadan da, daş qopara bilərsən ən möhkəm qayadan da. Amma İmam Hüseyin qana qəltan etdilər, yandırıb xilmələri yerlə yeksan etdilər, əbəl fəstək qardaşı yüz yerə doğladılar, 6 aylıq əskəri qoyununda oxladılar, o qədər incitdilər əhlini, həyalını. İlahidən çəkmədi bir canın xəyalını. Baş gözündən axan qan süzüldü dabanından, zərrə mümkün olmadı ayırmaq imanından. Dağla insan fərqini, özün seç, özün ara. İndi insafla denən dağ hara, insan hara. Dağı insan qoruyur, nə ki dağlar insana. Dağ yox, insan verildi dağlar yolunda can. Söz yox ki, insanların içində namərdi var. İnsanda var dağ nədi, dağlar boyda dərdi var. Ey şəhidin anası, sən ey bəxtəvər qadın, qorxursan ki, anasız qalar orada evladın. Zərrə narahat olma, ümmətin anası var. Bu ümmət anasının nə qədər balası var. Elə anadır ki o. Ona nə sərhəd var, nə də səd. İki dünya xanımı Zəhra binti Muhammed. Xoş oğlunun halına. Zəhra ana valideyn, həmən dillə Həsənə, Hüseynə laylay deyib. Zəhra zamin dayanıb şəhidlər anasına. Balası da əmanət, Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyin. Cənnət cavanlarının ağasıdır Hüseyin. Daha narahat olma, ey şəhidin anası, cənnətdə də evladın, yanında da ağası. Sən də fəda, qurban et, can bu vətən yolunda. Pərvanə ol, şəninə yan bu vətən yolunda. Əziz dostlar, bilirsiniz ki, hələ də torpaqlarımızın böyük bir hissəsi işğal altındadır. Odur ki, vətən bizi son döyüşə səsləyir. Artıq düşmənə son sözümüzü deməliyik. Bizi son döyüşə səsləyir vətən. Qoruya bilmədik o torpaqları. Qoruya bilmədik ulu dağları, sanki ürəyimi böldülər yarı. Hanı Qarabağım cənnət ilə tən, bizi son döyüşə səsləyir vətən. Zor balayanlar daş attı bizə, fəlik çox acılar yaşattı bizə. İndi Şuşasızlıq dəhşətdir bizə. Qarabağsız ölkə, ürəksiz bədən, bizi son döyüşə səsləyir vətən. Orda bitməz olub xarı bülbülüm, yadlar nəfəsindən iyrənər gülüm. Ayrılıq ona da zülümdür zülüm, bizimlə yurduna dönəcək həmən. Bizi son döyüşə səsləyir vətən. Gedək yağı üstə mübariz kimi, kimi aldadırıq axı biz kimi. Sorular qəlbimi deşir biz kimi. Bu dərdə çal çağır məlhəmmi görən, bizi son döyüşə səsləyir vətən. Talandıq bu qədər, talanmaq olmaz. İnandıq bu qədər, inanmaq olmaz. Dayandıq bu qədər, dayanmaq olmaz. Dur, qarı düşmənə, tez biçək kəfən, bizi son döyüşə səsləyir vətən. Ayıl vətən oğlu, sən ki böyüksən, dünya elə bilər dovşana yüksən. Ərzi inandır ki, türk oğlu türksən. Qoyma qismət ola, bayquşa gülüşən. Bizi son döyüşə səsləyir vətən. Bizi qələbəyə səsləyir vətən. Bizi qələbəyə səsləyir vətən.
Etmeç əvədidir gələbən sənin. Bu döyüşdə son sözümü deməmişəm, yox. Gözlərinə ax salacam hələ mən sənin. Bu dünyaya doğulduğun uğursuz günə bir ki peşi alacaqsan, geciyi tezi var. Millətimin talihinə gün doğar yenə, paytaxtına hücum çəkər şanlı oğullar. Yetişəcəyin zəfər günüm uzaqda deyil. Mən o günün gəlişinə qurban kəsəcəm. Mənimkidir qadiyyət, bunu yaxşı bil. Mən o günün qədəminə güllər düzəcəm. Sələfini bu torpağa hər kim gətirdi, mənə yağı, sənə yırtıq çəpən o iblis. Onda səni bu millətə gəlin gətirdi, torpağıma şər toxunu səpən o iblis. Alçaqlıqda, satqınlıqda yoxdur taylıq. Çirşaqsınız, nəşəsiniz insan adına. Necə əkib, necə yolub sizi haynız. Qadir Allah, dünyamızın çatsın adına. Üzünüzə açıq ikən, tamam süpürəmiz. O süreye haram el uzattınız ancak. Sığınarak yayınların koltuğuna siz torpağıma göz diktiniz ilmizler sayar. Allah özü bizi daha düşünürəm mən. Elinizle hak yüzüne atılan daşdan kökünüzü kesmek için bu yer yüzünden ulu tanrım ağınızı çıxarıb başdan. Torpağıma göz diktiğin məhz deyil hələ. Qanıma da susamsan yalnızak kimi. Zaman gələr işləriniz düşər əngələ. Əzdanınız Andranik Tayvulaq kimi. Yetər daha bu millətə yara vurdunuz. Qocalımın ürəyindən qara qan keçir. Kamp xəyalla, kamp promis deyib durdunuz. Torpağın azazı vuruşdan keçir. O boş boğaz sən sənirlər deyimə gərək. Gündə biri sərsəfləyi sarkoz kimi. Marıqdasan, qəyyumlardan yolunan köpək. Gərək başım tez əzilsin hipkozu kimi. Əskərimə güvənirəm, könlüm deyir ki, milli ordum, vuran əlim, görən gözlərim. Bu torpaqda qəhrəmanlar 5-10 deyir ki, minlərlədir muradlarım, mübarizlərim. Qarı düşmə, hünərində lovğalanma çox. Zənn etmə kəbədidir qələbən sənin. Bu vuruşda son sözümü deməmişəm, yox. Gözlərinə ağ salacam hələ mən sənin. Gözlərinə ağ salacam hələ mən sənin. Salam, əziz tədbir iştirakçıları, hörmətli qonaqlar və müəllim kollektivi. Mən Azərbaycan Respublikasının vətəndaşı kimi şəhidlik zirvəsinə ucalan milli qəhrəmanımız Murad Mirzəyevlə qürur duyuram. Bu cür ali zirvəyə, şəhidlik zirvəsinə ucalmağı Allah müqəddəs insanlara, imamlarımıza, peyğəmbərlərimizə nəsib edib. Allahın İnsanlara göndərdiyi müqəddəs Quran-ı Kərimdə buyurulur. Şəhidlərə ölü deməyin. Onlar diridirlər və Allahın neymətləri ilə faydalanırlar. Murad vətən uğrunda canı, torpağa tökülən qanı ilə əbədi olaraq Azərbaycan xalqının yaddaşında qalacaq. Hələ də damarında Azərbaycanlı qan axan, bu cür igid, qəhrəmancasına döyüşə atılan cəsur oğullarımız varsa, deməli, hələ də ümid var ki, bir gün Azərbaycan ordusu Qarabağı mənfur ermənilərdən azad edib, bayrağımızı Şuşada, Laçında dalğalandıracaq. Allah qoysa qəti zəfər çalarıq, torpaqları yağlardan alarıq, o torpaqda gülistanlar salarıq. Ümidini üzmə, qardaş, amandır. Ümitsizlik hər bir dərddən yamandır. Qoy var olsun vətən adlı anamız, odlar yurdu, qəlbi odlu anamız, hər neymətdən şirin dadlı anamız, başdan başa gül çiçəyə bürünsün, qarı düşmən ayaqlarda sürünsün. Vətənimi bütöv görsəm ölmərəm, onu bir də yadlar ilə bölmərəm. Nə qədər ki ayrılıq var gülmərəm, kimlər salıb aramıza həsrəti, hicran olsun onların da qisməti. Mən Murad Mirzəyevim, eləcə də
bütün Azerbaycan şehitlerinin ruhu karşısında baş eyle. Allah rahmet eylesin. Silaha sarılar gerek. Yüreğimde gövredende yurt hesreti yerinde mi? Ah kimden soruşursan görün Şuşa yerinde mi? Şuşa yerindedir bacım, o torpakta yok olan biz. Yalanlara ortak olan, yamanlara yıkılan biz. Nece toylu cavan getdi, elə hena yakılmadı. Elden çıktı Şuşa ağlatın, başa güllə çaxılmadı. Bir şehri yok eyleyen sehirli çubuklar hanı? Aziz bacım gözünü aç, günahkarı sen de tanı. Öz nevemle o yerlerde gezeceğim yalan oldu. Ümidimiz puta çıktı, inanımız talan oldu. Şuşa yerindedir fakat başını duman sen alıp, yolumuzu gözlemekten gözünün kökü saralıp. Nice ildir o torpağa şehit ruhu gitmez olup. Nice ildir o torpakta karı bülbül bitmez olup. Daha ise kulağında şikestemiz ses eylemir. Şamızı kaytarmağa zurna daval es eylemir. Bəsdir vətən, vətən dedik. Vətən sözlə vətən olmur. Kuts doxumun səhv ortağa bir zeciyi bitən olmur. Silahı sallar gərək, coşsun damarda qanımız. Vətən olsun an yerimiz, vətən eşki inanımız. Silaha sarmak gerek, ey erenler, ey gidiler. Destir uydu kulağıllara, hüner zamanıdır hüner. Zefer zamanıdır zefer, hüner zamanıdır hüner. Zefer zamanıdır zefer. Ermeni kanıyla sıvarılmasa. Biz sənə büründük bir insan ömrü. Bu yeter, az bizi zəhərlə yalan. Sənə sıvranda qayıtmaq üçün illim köhlendi, yəhərlə yalan. Çap göz əsrindən gen düşməyəsən. Döndüyün keçmişin hər üzü yalan. Bir də qismətmə sən düşməyəsən. Hər yalandan bitər qırmızı yalan. Öyümlü olmayan yorvanımızla yalan çubulluğda yemeden doyduk. Keçici kırmızı yalanımızla bir vaxt çoklarını arhada koyduk. Çubada kızlarda yalanlar coştu. Yalanı çubala tepen olmadı. Ak kızıl planı milyonu aştı. Ancak önümüze köpen olmadı. Ümman servetimi elimden alıp ondan ayırdılar bana bir kaşık. Bütün servetimi talayıp çalıp dediler danışma büyük kardeşim. Uca kürsülerde meydan suladı. Sahte hakikatler, doğru yalanlar. Qıcayıp dişini kurt dökuladı. Hak diyen sesleri boğdu yalanlar. Yine de tarifden ders almamışım. Çoğlar yamanca məhz edib bizi, deyəsən yenə də başları qarışıb, qumara qoymuşuq iradəmizi. Açıqdan açığa qoyulduq lağa, gündə bir nağılla baş qatmadayıq. Göya o deməklə kəl çıxardığa, yenə özümüzü aldatmadayıq. Bizə dərdlərimiz yaddı elə bil, vətən sevgisindən ədən naşıyıq. Bəlkə əsr Şuşa bizimki deyil, bir özgə vətənin vətəndaşıyıq. Zaman köhlənli çapır dörnala, tələsək düşməni batıraq yasa. Çəkin o torpaqlar bizimki ola, erməni qanı ilə suvarılmasa. Bizi vətən çağırır. Ya
şan çalımızdır. Ölüm ve tercümansız mavi şan çalımızdır. Kılınç al vatan oğlu, bizi vatan çağırır. Bu ölüm kan yoludur. Ölümden kandan keçir. Bir kolda kıvrılır, Azerbaycandan keçir. Dövran bizden bat alır. Şöhret bizden yan keçir. Kılınç qal vətən oğlu, bizi vətən çalır. Bu yolda eylənə ölüm haqdır deyirik. Əbədi məzarımız bu torpaqdır deyirik. Vətən göy dəyişməz, göy bayraqdır deyirik. Kılınç qal vətən oğlu, bizi vətən çalır. Bu səhra məhkəməsi bu onun qərarıdır. Bircə addım arxada son ümid divarıdır. Bu yurtda yaşamağa haqqı yox fəraridir. Qılınc qalx vətən oğlu, bizi vətən çağır. Gücünə qəzəbini, zəhmini də qata bil. Düşmənin marığında pələng kimi yata bil. Bu dağları bağa bil, bu daşları ata bil. Qılınc qalx vətən oğlu, bizi vətən çağır. Çıxış üçün bu Telman Ataya söz verir. Aziz və hörmətli tədbir iştirakçıları, bu günləri Azərbaycanın milli qəhrəmanı Murad Mirzəyevin xatirəsinə keçirilən tədbirdə iştirak etdiyiniz üçün sizin hər birinizə öz minnətdarlığımızı bildiririk. Bugünkü tədbirin ərsəyə gəlməyində zəhməti olan bütün müəllim və şagirdlərə, başda məktəbin direktoru Seviz müəllimə olmaq olan hər birinizə öz minnətdarlığımızı bildiririk. Zabit Mirzə Murad'ın biraz işi barəsində danışmayacağım indi. Məxvidir zaman zaman bu istirahat gündə Bakı ərində Beynəlxalq Mətbuat Mərkəzində təlmir keçirildi. Yəni çox şeylər hazırlanır, indi zaman zaman o xalqa çatdırılacaq. Zabit Mirzə Murad 90-cı ildə 20 yanvar hadisəsindən sonra hərbiçi olmaq qərarın tam qərarlaşdırdı. O vaxt onun 14 yaşı var idi. İndi mən deyən dəyəsi sözləri şahiddə məktəbin direktoru dedi. Deməli 14 yaşından 40 yaşına kimi qəhrəmanımız hərbi paltar giyinir. 26 il bu insan dövlətinə, xalqına, millətinə xidmət edib. 8 xarici ölkədə təhsil alıb, 5 xarici dil bilir. Dövlət tərəfindən hər vaxt, hər zaman qiymətinin hədiyyəsini alıb. Son aprel ayında erməni təxribatının qarşısı alınan vaxtı göstərdiyi igidlik, mərdlik, qəhrəmanlığa görə Azərbaycanın ən yüksək adına, yəni Azərbaycanın milli qəhrəmanı adına layiq görülür. Bu tək qəhrəmanımızın layiq olduğu addır. Aprel ayında erməni təxribatının qarşısı alınan vaxtı xidməti olan bütün zabit və əsgərlərimizə dövlət tərəfindən verilən addır. Mən o adam aprel ayında bütün xidməti olan zabit və əsgərlərimizə verdiyinə görə cənab prezident Ali Başkomandana öz minnətdarlığımı bildirirəm. Zabit Mirzəyev bugünkü gənclər üçün çox böyük məktəb qoydu getdi. Çox böyük. Mən belə bir tədbirləri bütün məktəblərdə, Azərbaycanın çox yerində, çox mən bu yaxınlarda Tərtər rayonunda tədbirdə idim. Tərtərin fəxri vətəndaşı adı verildi. Bakı şəhərində ardasa bir 8-9 bu yaxında tədbir keçirilib. Yaxın rayonlarda, mən dünənləri saat 4-də Şirvan şəhərində idim, tədbir keçirilirdi. Ondan qabaq Şirvan şəhərində 20 nömrəli məktəbdə tədbir keçirilib.
Salyanda bir nömrəli məktəbdə tədbir hazırdır. Vaxt yoxdur, yanıq biz keçirdik. Yəni, Azərbaycan dövləti, Azərbaycan xalqı zabitimizə çox böyük dəyər və qiymət verirlər. Bu bir il ərzində dövlət tərəfindən, xalq tərəfindən biz hər zaman, hər vaxt qayğı görmüşük. Mən özüm yaşadığım müayənəcəli sağ etdiyindən, hər gün, hər axşam bizim evdə ziyarətə gələn insanların, deyirəm ki, sayı yoxdur. Hər axşam aşağı, yuxarı bir 14, 8, 3, 5 gündüz axşam çox insanlar gəlir milli qəhrəmanı ziyarət etməyə. Allah hamısına razı olsun, gələnlərdən də, gəlməyənlərdən də. O tək mənim evladımdır. O, aprel ayının 11-nə kimi mənim evladım idi. Artıq o, Azərbaycan xalqına, sizlərin müğənyənzəli cəmaatla savetliyinin evladıdır. Allah bütün şəhətlərimizi rəhmət eləsin. Qəbirləri nurla dolsun. Allah bugündən belə heç kimə şəhid ya itki göstərməsin. Torpaqlarımız sülh yolundan azad olunsun. Millətimiz, xalqımız firavan yaşasın. Çox sağ olun, diqqət üzə görə. Çox sağ olun. Poemadan parça, bu günlərdə bir şəkil. Bu günlərdə bir şəkil məni çövrətdi yaman. Milli qəhrəmanımın fəxri xiyabandakı məzarının yanında dayanmışdı Süleyman, qəhrəmanın qardaşı. Gül çiçəyə bürünmüş Muradın məzar daşı, o şəklin altındasa bu sözləri oxudum. Məni qardaşsız qoyan qardaşım, rahat uyu. Göz yaşım dayanmadı, axdı yanağım boyu. Mən də bu şəkilə baxıb sözdən çələk toxudum, Muradın öz dilindən. Özcə nə iş gəlir ki bir şairin əlindən. Əziz qardaş, qəm yemə çox, yağı gözünə oldum oh. Sən qardaşsız deyilsən, yox, bir qardaşı min olmuşsan. 60 mindən biriyəm, ölməm şərki diriyəm, məzarda çətin kiriyəm, görsəm ki qəmgin olmuşsan. Məni xatırlayanda gül, şəhidlik ki ölüm deyil. Məni xatırlayanda gül, rüyanda diri görsəm bir, yuxular üçün olmuşsan. Rüyanda diri görsən bir, yuxular için olmuşsa. Gözlerimin nuru, qoçaq döyüktü. Vətənin qururu, qoçaq döyüktü. Yağdır odlar saçan gülləni yağdır. De ki, yer üzündə qalmayacaqdır. Azad yurdumuza göz dikən yağı. Gözümün qarası, gözümün ağı. Pulemyot dalına keçdiyin zaman, düşməli ot kimi biçdiyin zaman. Deyir ana vətən, əlim var olsun. Şöhrətin dillərdə bir şuar olsun. Canavar dediyin doludan qaçar. Çıxar cığırından, yolundan qaçar. Səninlə vuruşmaq asan deyildir. Vur! İnsan deyildir. Yağdır dolu kimi gülləleri yağdır. De ki, yeryüzündə qalmayacaqdır. Farşist dünyasının yalqızaqları, çevirərkən düzə tankın dağları, cax sağ tərəfdən vur, cax sol tərəfdən, qoyma ki yayınsın rüllən hədəfdən. Vur, erməni sən geri qəbirə dönsün, deşilmiş bədəni xəlbirə dönsün. Yağdır gülləleri gür yağış kimi, vur, gəlsin baharı ağır qış kimi. Hər yandan üstünə əs düşmənlərin, qoy vurub yolunu kəs düşmənlərin. Şərəf bizimkidir, bizim nədir hal? Vur, şanlı yurdumla üz-üzə durmaq, görsün ki o qədər asan deyildir. Vur, ölən erməlidir, insan deyildir. Şərqin mütəfəkkirləri öz fikirlərini söyləyiblər. Türk xalqının böyük şairi Səhəndin
Şehirler şehri bu mövzuda güzel bir örnektir. Söz 11. sınıf şairi Şehruze Memmedova verilir. Mən azadlık cəhəsində bir fədai əskərəm. Bir azadlıq istəyirəm, bir də azad bir vətən. Düşmənlərin gülləsiylə qana batam gərək mən. Vətən üstə farələnsin bədənimdə firəhən. Qoy mən ölüm, zalimlərdən paç olsun bu vətən. Çox razıyam cəhədə mən, bastırılım bir kəfən. Çin azadlıq istəyirəm, bir də azad bir vətən. Haq istərəm, haq yolunda candan keçmək rəvadır. Bu ölümdən geri durmaq məzlumlara cəfadır. Səngərlərdə qana batmaq dərdimizə şəfadır. Qoy mən ölüm, ibrət alsın bizdən sonra hər gələn. Çin azadlıq istəyirəm, bir də azad bir vətən. Qoy səngərlər evim olsun, dağlar başı məskənim. Zülmədindən azad olsun bu müqəddəs vətənim. Quzğunlardan, bayquşlardan təmizlənsin gülşənim. Qoy gül açsın, bundan sonra çəmənlərdən əstərən. Çin azadlıq istəyirik, bir də azad bir vətən. Qalxanımız vətən desin, ölənlərin əvəzinə. Qalanımız vətən desin, qəlbimizin hər duyğusu, hər vurğusu vətən desin. Fərqi yoxdur harda olan zamanımız, məkanımız vətən desin. Çox yatdıq, çox mürgülədik qoca millət. Mürgülədi qoşa-qoşa dağlarımız oğurlandı. Çaylarımız, göllərimiz oğurlandı. Düzlərimiz, çöllərimiz oğurlandı. Oğurlatdıq, indi saysaq saya sığmaz. Daha nələr, nələr oğurlandı. Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Qoca millət, hər andımız, amalımız. Əgər varsa zərrə qədər imanımız, imanımız vətən desin. Hər yaxşımız, yamanımız vətən desin. Əli kəsik, dil kəsik, kən deyir. Bu nə küləç, bu nə bulud, bu nə yağış, nə qardır. Didər günlər üzərində susub durdu vətən dedi. Mürgülü sən qoca millət, daha möhkəm, daha ötkəm gəlsin səsin vətən desin. Qoca millət, bugün gərək hər anımız vətən desin. Bugün gərək hər anımız vətən desin. Baycan, əziz sən də əyilməyən bir qarımsan. Bu çağına canım qurban Azərbaycan. Savaşlardan alnı açıq çıxan zaman tarixleri bağışladın neçə qurban. Hər qonşudan bir parçası əsir qalan torpağına canım qurban Azərbaycan. Neçə gizli sərvət yatır qucağında, neçə ölkə o da tarır ocağında. Azadlığın al rəmsi var bayrağında, bayrağına canım qurban Azərbaycan. Hər uğurun gələcəyi bir yol açır, hər dost ilə xoş niyyətin şıq saçır. Hər millətə hər məhzəb əsdi açır, ocağına canım qurban Azərbaycan. Başım üstə məğrur məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma büyüt, cismim üçün vətən olan, torpağına canım qurban Azərbaycan. Hörmətli toplantı iştirakçıları, hörmətli şəhidimiz və valideynləri, çıxış etməkdən əvvəl mən sizin qarşınızda Paşəhərə çox sağ olun ki, belə bir övlad böyüdüb, dərsəyə gətirdiniz. Murad təkcə Muğan Gəncəli kəndinin hesab etdiyini oğlu olmadığını sübut etdi. Bütün Azərbaycan xalqı Muradın keçdiyi qısa ömür yolunda elədiyi böyük zəhmətlərin sahibi oldu. Baharın ilk günündə
dünyaya gələn, bizdə evlər ailəsindən şəhid gətirən Murad, Ağır ayının bir günündə şəhidlik zirvəsini həmin ailəyə gətirdi. Mən, Muradım, ürəyində olan arzuların hərbi yolla uzun müddət qısa ömür yolunda keçdiyi o həyat yolunun bu şagirdlər tərəfindən belə geniş, təmtaraqlı, ürək yanğısı ilə nümayiş etdirdikləri, səhnədikləri görəndə onda Azərbaycan xalqının, Azərbaycan dövlətinin gələcəyinin parlaq işıqlı olmasına tam ümidlə baxıram. Əlbəttə, belə bir təsirli səhnədikləri, şiirləri görəndə, çıxışları görəndə çıxış eləmək çox çətindir. Belə bir millə qəhrəman yetişirən valideyn qarşısında. Məni üzrə hesab edin, çıxışımı burada yekunlaşdırıram və Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm və məktəbin bütün kollektiv və şagirdlərinə təhsilin rəhbərliyi adından çox sağ ol deyirəm. Bir daha qarşınızda baş əyirəm. Başınızı həmişə uca tutun. Murad ölməyib, Murad yaşayır və bu gənclərin həmişə örnəyi olacaqdır. Çox sağ ol. Bugün bütün Azərbaycan xalqı aprel döyüşlərində şəhidlik zirvəsinə çatmış insanların xatirəsini yad edir. Eyni zamanda bu günləri bizim nümayəndəlikdə də, yəni Təncən kənd məktəbində də bax belə bir tədbir keçirilir. Aprel döyüşlərindən artıq bir ildən artıq ki, müddət keçir. Bu müddət ərzində şəhidlərimiz dönə-dönə yad edildi və onların xatirəsi anılandı. Respublikamızda onun bütün hüdudları daxilində, yəni ki, bax bu günlər çox əlamətdar şəkildə qeyd olunur. Möhtərəm Prezidentimiz İlham Əliyev cənabları qeyd etdi ki, aprel döyüşləri bizim ordumuzun yenilməzliyini bir daha sübut elədi və bu bir dönüş ili kimi, yəni bizim həyatımızda bir dönüş nöqtəsi kimi oldu və bütün Azərbaycan xalqı hiss elədi ki, artıq mənfur erməni qəsbkarlarına qarşı bizim müqavimətimiz bir daha artdı. Eyni zamanda mən onu da qeyd etmək istəyirəm ki, bugünkü, yəni bu anım mərasimində Dilman kişi də iştirak edir. Onun haqqında, yəni şəhidimiz Murad Mirzəyev haqqında xeyli az danışdı və onun barəsində müəyyən yəni yazılan kitablar, sonra çəkilən filmlər haqqında müəyyən sözlər ifadə elədi. Həqiqətən də Murad Mirzəyev ona layiq bir oğul olub və onun şücaəti tək bizim fəxrimizdir, bütün respublikanın, bütün xalqımızın fəxridir və fəxrlə də yad edilir. Eyni zamanda mən onu da qeyd etmək istəyirəm ki, artıq rayonumuzda da bir sıra məktəblərdə, sonra rayonun özündə də müəyyən tədbirlərdə bu şəhidlər yad edildi və Teğman ki, özü də həmin məclislərdə iştirak elədi və çox fəxrlə, qürurla bax, bu məclislərdə iştirak etdi. Eyni zamanda mən bir də ona qeyd etmək istəyirəm ki, Azərbaycan xalqı çoxlu şəhidlər verir. Yüzlərlə şəhidlər verir. Və bu şəhidlər bir daha bunu sübut elədilər ki, Azərbaycanın hər qarış torpağı yalnız şəhidlərin qanı bağısına geri qaytarılır. Buna görə də bu tökülən qanlar əbəs yerə tökülmür və həmin qanlar bahasına da Azərbaycanın hər bir qarış torpağı geri qaytarılır. Eyni zamanda mən də o qeyd etmək istəyirəm ki, kəndimizdə 13-ə yaxın şəhid var.
Onlardan biri milli kahramandı ve aynı zamanda yerde kalan o şehitlerimiz de daim anılır, yad edilir. Pardesi ayın 4'ünde Rizvan Muradov'un da il merasimi kesildi ve bütün rayon rehberliği, yani biz de hemen mecliste iştirak ettik ve onun hatırası yad edildi. Allah-u Teala bütün şehitlerimize rahmet eylesin. Her gibi arada gün çetindi, yani bu şehitler hakkında danışmak. Ama biz onu bilmeliyiz ki her bir vatan, vatanın her bir karış torpağı yalnız şehitlerin kanı bahasına başlayacak. Bu Bekter Vavziyadan'ın bir kelime sözü var. Deyir ki, yüz yüz iten olsa min min de biten var. Fəxr eyləyirik bizlərdən həm əvvəl, həm sonra vətən var. Yəni, vətənin başı sağ olsun. Yəni, gələcək nəsil yetişir. Məktəblərdə bax, belə bir təbliğatın aparılması özü də çox ruhlandırıcı haldır. Yəni, biz fəxr eyləyirik ki, ölənlərimiz də olsa, şəhidlərimiz də olsa, amma arxadan nesil, yeni nesil gelir. Ve biz eminiz ki arkadan gelen bu nesiller Azerbaycan'ın her bir karış torbağı geri almaya kadir olacak ve ona nail olacak. Bu vatan torbağı tek Murat kimi şehitlerimizin yok, hamımızın. Yani tek onlar öyle şehit olmakla, öz borcun yerine getirmekle yok. Bizim her birimiz, her bir vatandaşımız şehit olmak kabiliyetine malik olmalıdır. Yani yeri gelende her birimiz o zirveye, o məqsədə nail olmalı. Ona göre de ben de büyükü mecliste şehitlerin ruhu karşısında baş eğirəm. Onlara Allah'tan rahmet dileyirəm. Allah rahmet eylesin. Hayat devam edir. Yani hamımızın arzusudur ki Qarabağ azad olsun. Ve o günü biz çok səbirsizliklə gözləyirik ve əminik ki bax həmin gündə gələcək. Allah rahmet eylesin. Azadlı gününü 5-ci sinif şagirdləri Zeynəb, Ülvi ve Könlün ifasında. Ay bir mənə her milletin, her torpağın öz adı var, öz ünvanı. Yağılara baş eğmeyip Azerbaycan kahramanı. Vahid vətən himnimizdir, şehitlerin axan qanı. Nesillere yadigardır, zaman yazdı bu dastanı. Üç rənglidir bayrağımız, qalxan bayraq enən deyil. Mərd oğullar dar ayakta, öz andından dönen değil. O torpaq ki tapdalanır, ayakta vətən değil. O torpaqda bağ becərsən, ot köyərib bitən değil. Milletlere hürriyetdir, istiqlaldır şuarımız. Azadlığı, səadəti qorumaqdır qərarımız. Azərbaycan ana torpaq, qədim odlar diyarımız. Yaşadıqca vətənimiz, ölsək şəhid məzarımız. Yaşadıqca vətənimiz, ölsək şəhid məzarımız. Çıxış üçün söz şəhid atası Muradov Telman söz verir. Ben bu müharibəni demək olar ki, 2 gün mən özüm yaşadım. Mən demək olar ki, reallıqdan danışaram. O da biraz çətin olar. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Mən bu dərdi çox görmüşəm. Çəşir, Muradın yerinə mən öz övladımın yerinə vaxtında mən şəhid olsaydım.
həqiqətən də mənə çox çətindir. Mənə həqiq utandırıcıdır. Kaş mən bu vaxt şəhid olurdu. Mən bu günləri görürüm. Bəlkə onda biz öz torpağımızı biz azad edə bilsəydik, bu laş şəhid olmazdı. Allah bütün şəhidlərimizin rəhmətini. Sağ olun. Sağ olun. Yedinci sınıf şagirdləri Mədinə və Ləmanın ifasında şəhid oğlu şeiri. Ağlama vətən qeyrəti, sızlayır yurdun həsrəti, bu da bir tarix nisbəti. Atan şəhid oldu oğul, bu yol ən baş yoldur oğul. Adın qaldı şəhid oğlu, Hakkı haklı şahid oğlu, bu vətənin vahid oğlu, zirveyə yol aldı oğul, bu yol ən baş yoldur oğul. Gəl ağlama ruhum çöktü, bu göz yaşı yurda yüktür, mələklər göz yaşı döktü, onun üçün saç yoldu oğul, bu yol ən baş yoldur oğul. Haqsızlığı görə görə, gəldik sinə görə görə, vətən şəhidi verə verə, tarix yaşad oldu oğul, bu yol ən baş yoldur oğul. Sən ömür sür gülə gülə, qoyma ki boynun bükülə, sən ağlama sən fəxr elə, atan şəhid oldu oğul, bu yol ən baş yoldur oğul. Tarix bizə son dərəcə ədalətsiz, xudbəsən, xəyanətkar bir millətlə qonşuluqda yaşamağı nəsib edir. Tarix göstərir ki, bu millət bizimlə əbədi düşmənçilik etməyə məhkumdur. Biz tarixdən ibrət dərsi götürməli, hər zaman güclü olmalıyıq. Güclü olmalıyıq ki, başımıza gələn müsibətlər bir daha təkrarlanmasın. Biz xalqımızın azadlıq uğrunda mübarizə əzminə, həyatın bütün sahələrində qüvvətlənməsinə rəğmən qürur duyuruq. İnanırıq ki, Murad kimi, Fərid, Samir, Mübariz kimi oğullarımız gec-tez torpaqlarımızın qalan hissəsini də işğaldan azad edəcəklər. Hələ bu nədir ki? Başımın üstündə çürəkli bayram, Türkəm, müsəlmanam, hürriyyətim var. Əbədi məşəldir, sönməz bir ocaq, Azərbaycan adlı bir dövlətim var. Bugün Avropanı fəthedir adı, sevincim, fərəhim, ümman görünür. Ey ulusadım, gözlərin aydın, imzalar içində imzan görünür. Bugün BMT-dən gəlir sorağın, indi əskərimə NATO güvənir. Dünyaya əlidir milli bayrağım, düşmən növrağımı görüb imrənir. Dünyanın mötəbər yarışlarında bəzən yumruqla döyüc alırıq biz. Çimirik gül çiçək yağışlarında zəhər nəğməsindən güc alırıq biz. Bu büsat, bu cəlal hələ nədir ki? Dillərdə gəzəcək adı, şöhrəti, sinəsi elə bir xəzinədir ki, tükənməz qoynundan varı sərvəti. Durub dağ vüqarlı bahadırlarım, hücum həvəsi ilə əmrə müntəzir, mənim səsəbim çəkilib tarım, könlüm qələbəyə yaman tələsir. İstərəm ucalsın vətənin əmri, dağlar ərzə gəlsin qələbə üçün, Şuşanı, Laçını qaytaraq geri, biz cıdır düzündə quraq.
kəmbəndinə bir yaxşı bax, sərhəddinin kəmbəndinə bir yaxşı bax. Dur içindən qorxulu bax, ölümünlə qalımını ayır dərə. Dur içindən qorxalı qov, dur özünü boz qur dərə. Bir səsindən min səs dinər, neçə neçə daşa dönmüş dinməz dinər. Oddan bitər, qandan bitər eğilməzlər, mərd olurlar mərdliyilə öyülməzlər. Torpaq atdı ölümlüyə gömülməzlər. Varım yuxum səninləyəm, azım çoxum səninləyəm, şirin yuxum səninləyəm. Yıxın məni söz atından, atın məni tank altına, əzin məni xıncım, xıncım kəsmirəyən söz qılıncım. Didin məni didim dilim, atın məni tank altına, qumdaldakı bir körpəni xilas edim. Neçə səni, neçə məni xilas edim, səninləyəm sözü qəmli, özü dönlü rəhbər adam. 1918-də vuruşurdu, danışmurdu rəncbər atan, rəncbər atan. Səninləyəm, səninləyəm haqq ədalət, səninləyəm milli qürur, milli qeyrət, səninləyəm səpil quma, göyər yerdə, bit qayada, gizli nifrət, açıq nifrət, səninləyəm. Oyat bizi ey yaradan, səninləyəm, ya bir mərrə yatırt bizi, ya bir mərrə oyat bizi, ya yenidən yarat bizi ey yaradan, səninləyəm. Səninləyəm yatmış vulkan, səninləyəm. Ayağa dur Azərbaycan, səninləyəm. Səninləyəm yatmış vulkan, səninləyəm. Ayağa dur, ayağa dur Azərbaycan, səninləyəm. Səninləyəm yatmış vulkan, səninləyəm. Ayağa dur, ayağa dur Azərbaycan, səninləyəm. Səninləyəm, səninləyəm. Ya məktəbdə, ya evdə, ya da elə küçədə. Murad buradan gedər öz könül dünyasıyla. Üfbət çəkir elə bil bu ev, məktəb, küçədə. Başını dik tutaraq durub dağ kimi Fərman. O indi atasıdır bir milli qəhrəmanın. Bu adı, sanı qazanmaq ah deyildir asan. Gözlərində gülür var duyqarlı insanın. Heyran qaldım Telman ürəyinə doğusu. Oğlu şəhid olan o mənə verir təsəlli. Həyatda təsdiqini görün necə tapıb bu. Polad sınar, əyilməz, atalarım məsəli. Yanımda söz düşəndə, nəvəsi nurdan atda. Qəhrəmanın oğlu da qəhrəman olar deyir. Oğlum şəhid olubsa vətənin yolunda, Allah'ın istiqamalın nə mənası var deyir. Dəyanəti, qeyrəti məğrur paldı əvəz. Yalnız belə atlar elə oğul böyüdər. Ürəyində təpər millət qan olan kəs. Təkcə özünə deyil, elə oğul böyüdər. Bu vaxta də kət zaman tanımayanlar belə ziyarətə gəlirlər Muradın məzarını. Milli qəhrəmanımız böyük əməlləri ilə çünki çoxdan qazanıb xalqın etibarını. Əməli ilə milləti diksindirdi elə bil. Bu millətə ruh verənin də onun adıdır. Bir obanın, bir elin, bir kəndin oğlu deyil. Murad vətən oğludur, vətən övladıdır. Murad vətən oğludur, vətən övladıdır. Dəvətimizi qəbul edib məclisimizə gəldiyiniz üçün sizin hər birinizə təşəkkür edirik. Bugün şagirdlərimizin ifasında Rahil Məmmədin, Xalq şairləri Məmməd Arazın, Nəriman Həsənzadənin və başqalarının şeirlərindən istifadə edilmişdir. Sağ olun. Sağ olun.
Thank you.